Niye Şeyh Abdül gedib Ağdam teatrında bir 6 ay bir il işləməsin? Dördür şəhərin küçəsində sigaret çəkir çayxanalarda avaralanır. Mən naşirlik fəaliyyətinə məşğul olmaq istəyirəm, jurnal çıxardıram. Sən onları oxuya bilmirsən, onları demə. Uşaqlarımız kitab oxumurlar. Günah maarifçilərdədirmi? Kitablar çıxarırıq, məcburuq ki sponsor vaxta bax. Gənci qoydum qırağa. Mən özüm bəzən Don Kixot kimi hiss edirəm. Bəlli oldu ki, bunlar nə Nəsimini bilirlər. Biraz universitetdə də təhsilimizi fərqli şəkildə qurmalıyıq. Sponsorlar Halal Nemət Min Bərəkət və The Times xaricdə təhsil.